İqtisadiyyat Nazirliyi yanında əmlak məsələləri dövlət xidməti tərəfindən digər fəaliyyət sahələrində olduğu kimi, daşınmaz əmlakın qeydiyyatı sahəsində tətbiq edilən yeniliklər, prosedurların sadələşdirilməsi, daşınmaz əmlakın qeydiyyatının daha da aktivləşməsinə səbəb olub. 2022-ci ilin yanvar-iyun ayları ərzində 168532 daşınmaz əmlak üzərində mülkiyyət hüququnun qeydiyyatı aparılıb. Bu, ötən ilin eyni dövrü ilə müqayisədə 16,6% çoxdur. 6 aylıq göstəricinin 25,5% ilkin, 74,5% isə təkrar qeydiyyatın payına düşüb. Qeyd edək ki, ötən ilin eyni dövrü ilə müqayisədə cari ilin yanvar-iyun ayları ərzində ilkin qeydiyyat 29,7% artıb. Dövlət qeydiyyatına alınan daşınmaz əmlakın 25,8% Bakı şəhərində, qalanları isə bölgələrdə yerləşir. Təbii olaraq mülkiyyət hüquqlarının qeydiyyatında müşahidə olunan bu artan dinamika, yəni yeni mülkiyyət hüquqlarının qeydiyyata alınması özündə digər əşya hüquqlarının da artımını təşviq edir. Və biz bunu çox rahatlıqla bu il qeydiyyata alınmış ipoteka müqavilələrinin sayında olan artımda görürük. Bu say keçən illə müqayisədə 47% artımla olmuşdur və bu dinamika bazarın aktivliyinin bu sahədə münasibətlərin şəffaflığından göstəricisi kimi çıxış edir. Təbii olaraq həm artım mülkiyyət hüquqlarının qeydiyyatında, həm digər əşya hüquqlarının qeydiyyatında vardır. Bu il texniki inventarlaşma işlərində də biz bu artımı görürük, tərtib olunmuş texniki pasportların, texniki sənədlərində artımını biz görürük və bu artım keçən il müvafiq dövrə müqayisədə 16%-dir. Daşınmaz əmlakın qeydiyyatında vətəndaş məmnunluğuna xidmət edən yeniliklər bu ildə davam etdirilir. Yeniliklərdən biri ipoteka kağızının elektron sisteminin tətbiqidir. İyun ayından etibarən İpoteka kağızının elektron sistemi, əmlak xidmətləri kimi yeni bir xidmət olaraq vətəndaşlara təqdim olunmuşdur. Bu xidmətin mahiyyəti ondan ibarətdir ki, əmlak üzərində ipoteka hüququnu təsbit edən, kağız kimi çıxış eləyən ipoteka kağızı artıq sistem üzərindən həm qeydiyyata alınır, həm təkrar qeydiyyata aparılır, həm tərtib olunur və yekunda ləğvi tamamilə elektron qaydada bu sistem üzərindən həyata keçirilir. Bu, həm vətəndaş məmurun ünsiyyətinə azalmasına səbəb olur, həm də xidmətlərin daha çevik və daha ünvanlı çatdırılmasına gətirib çıxarır. İpoteka kağızının elektron sistemi iyun ayının 16-sından etibarən tam istifadəyə verilib. Qeyd edək ki, dövlət başçısının torpaq münasibətlərinin tənzimlənməsi ilə bağlı bəzi məsələlər haqqında 7 oktyabr 2021-ci il tarixli 1455 nömrəli fərmanına uyğun olaraq, mülkiyyət sənədləri ilə təmin edilməmiş pay torpaqlarının dövlət vəsaiti hesabına sənədləşdirilməsi 2022-ci ilin ilk 6 ay ərzində uğurla davam etdirilib. Bu dövrdə 17853 torpaq sahəsi dövlət vəsaiti hesabına sənədləşdirilərək vətəndaşlara təqdim edilib.